Bir nəfər var idi Şeyx Əhməd adında. Deyir, 20 yaşında oldum İmam Zaman aşığı. Nə xoş olardı insanın cavanlığı İmam Zamanı keçəydi. 20 yaşımda, 80 neçə yaşında nəql edir bunu, 20 yaşımda İmam Zaman aşığı oldum. Hər nə dua bilirdim, oxudum İmam Zamanı görməkdən ötürü. 40 dəfə həccə getdim. Məfatihül cinanı 30 dəfə başından axırına əməl eləyib çıxdım. Bir ömür dedim, yəbnəl Həsən, yəbnəl Həsən. Görə bilmədim. 80 yaşım var idi. Getdim Əmir Əl-Müminin Əli ibn Əbi Talibin hərəminə. Dedim, gəlmişəm, həm səndən küsmüşəm, həm də balondan şikayət eləyirəm. 60 il yəbnəl Həsən dedim, nə yuxuma gəldi, nə ayıqlıqda görə bildim. İndi də girmirəm içəri. Gedib oturacağım evdə bir kənarda, öz bədbəxtçiliyimi ağlayacağım. Gəldim evə, xanım dedi, kişi nə olub sənə, gə bir tikə çörəyi, dedim yemirəm. Çəkildim bir kənarda, oturdum, başladım ağlamağa, ağladım, yəbnəl Həsən. Ay Məhdi, ay aləmin qütbü, ay gözlərin işığı, ürəklərin sevinci. 60 il sənin üçün əsir oldum. Bir dəfə mənə baxmadın, bir dəfə mənimlə görüşmədin, bir dəfə görə bilmədim gül üzümü. Ağladım, ağladım, yuxu apardı məni. Yuxuda gördüm, mənə dedilər, Şeyx Əhməd, əsəbləşmisən bizə. Şeyx Əhməd, şikayət elədin bizi. Olsun, sabah dur, gəl Nəcəfdə bazara, saat 10-da filan dükanda ol, bir adres verirlər. Kaş o adresdən bir dəfə də bizə verəydilər. Gəldim səhər, saat 10-da elə yaxın bir məntəqə idi. Gəldim, daxil oldum bazara, gəldim çatdım İmam Zaman. Gördüm, bəli, bir dükanda da əyləşib, bir seyyid ali cənab bir dükandarın yanında. Bir metirliyində gəldim, yaxınlaşdım, salam verdim. Dedim, əssəlamu aleykə ya seyyidi və mövlay. O da cavab verdi, aleykə əssəlam və rəhmətullah. Ondan mənə dedi, otur və bax. İclis, uskut və unzur. Otur, sakit deyən, danışma və bax. Əyləşdim, gördüm bir kişi ilə, həmən o satıcı ilə söhbət edir İmam Zaman. Deyir, nə həcc oldu bu axırıncı həccimiz, nə gözəl həcc elədik. Ondan bu kişi qayıdır, deyir ki, bəli ağa, səndən çiyin-çiyinə həccin bir alay dadı var, alay ləzzəti var. Ondan qayıdır, bu ona deyir, bir şirin-şirin danışırlar, deyir, bir-birləri ilə, bir hal-əhval tuturlar bir-birləri ilə. Deyir, ağa, nə qəşən yoldu keçən cümə axşamı getdiyi Kərbəlaya. O nə roza idi sən orada dedin, nə roza oxudun sən məhzəri İmam Hüseyn əleyhissalamda. Genə gedərik, ondan deyir, bəli ağa, genə gedərik. Danışırlar, bir hal-hal-hal-la danışırlar bir-birləri ilə. Bu mabeyində bir xanım deyir yaxınlaşdı. Dedi ki, bəs bir əlində bir dənə qıfıl. Ondan dedi ki, hacı ağa, bunu al məndən. Mən xəstəm var, bu qıfılın açarı da yoxdur. Amma əl açsız qalmışam. Cəmi 3 dinar lazımdır mənə. 3 dinar ver mənə, bu qıfılı al məndən. Mən də gedim o 3 dinarı dərman alım, verim uşağıma. 3 dinar lazımdır cəmi mənə. Ondan baxdı bir qıfıla, dedi, almıram mən bunu 3 dinara. Mən bunu alıram səndən 10 dinara. Bunun qiyməti bahadır. Dedi, mənə elə 3 dinar lazımdır. Dedi, mən də 3 dinara satmıram. 10 dinar verirəm. Alırsan... Ondan deyir, razılaşdı, sevindi, xoşhal oldu, 10 dinarı verdi ona. Neçə attım getmişdi, qəyitdi dala. Qəyitdi dala, satıcı dedi ki, nə oldu, ay nənə, ay ana, narazı qaldın, istəmirsən, dedi, yox. Elə belə ürəyimə gəldi, dedim, bu Zəhra balasının yanında sənə bir dənə dua edeyim.
Elədir bunu ki demişdi, həmən o seyyid, yəni imam-ı zaman, dirəllərin qaldırdı yuxarı. Bu qəyitli dedi ki, ilahi, sən ki gördün bu adam mənim ürəyimi şad elədi, məni sevindirdi. Sən də bunun tərəfindən imam zamanın ürəyi şad elə. Ondan gördüm Həzrəti Məhdi də dedi, amin. Ondan üzün döndərdi mənə, dedi Şeyx Əhməd, şikayət elədin məni atama. Neynəmişdim sənə, sən məni getdin şikayət elədin. Dedi axı dedim axı ağa bəs mən 60 ildir səni görmək istəyirəm. Bir dəfə mənzər və yetişmək istəyirəm. Dedi Şeyx Əhməd, məni çox istəyirsən, düzdür? Ürəyim məni çox istəyir. Bəs heç fikirləşməmisən ki, İmam Zaman kimi çox istəyir? İmam Zaman kimi çox istəyir? Heç onu fikirləşməmisən bir dəfə? Dedim İmam Zaman kimi çox istəyir. Dedi bax İmam Zaman bu cümlələrin çox istəyir. Əlatsızların, naümidlərin, köməyə ehtiyacı olanların ürəklərini şad eləyənləri çox istəyir.